Salam uşaqlar. Bu gün yeni mövzumuz şəklin fraqmenti ilə iş. Gəl əvvəlcə şəklin fraqmenti anlayışı nədir, ona baxaq. Birincisi ekran paylaşma eləyim, dərsliyinizi açaq fraqment o deməkdir ki, uşaqlar şəklin hər hansısa bir hissəsi. Baxın, bu fəaliyyət bölümündə verilibsə ağac şəkli, baxın, almalar bu şəklin bir fraqmentidir, bir hissəsidir. Məsələn, ev şəkli çəkirsiniz. Ev şəklində çətdiyiniz qapı, pəncərə, evin hər hansısa bir hissəsi, yəni onlar hamısı şəklin fraqmentidir. İndi fəaliyyət bölümümüzdə verilən tapşırığı biz Paint proqramında yerinə yetirməyə çalışaq. İndi Paint proqramında sizə paylaşacağam. və digər e, burada fəaliyyət bölümümüzdə verildiyi kimi şəklin bir hissəsini, fraqmentini necə rahat şəkildə çoğaltmaq olar. onu öyrənəcəyik Paint proqramında və Paint proqramının e, pəncerasını ekranda görürsüz. Burdan e, biz xətkəşləri yürüş straf gülürsək, gətkə gülürsə. Aha. Və Paint proqramının pəncerasını ekranda görürsüz. Burda select seçir maliyə ilə də tanış olacağıq. Ağac şəklini çəkməyə başlayaq və fəaliyyət bölmüzdə verildiyi kimi ağacın gövdəsini çəkəcəyik burda. Birinci fırtanı seçəcək istədiyimiz fırça növünü seçə bilərik. Və buradan xətt seçə bilərik, biraz qalın xətt seçə bilərik. Bəzi rəngimizi seçə bilərik. Ə, kaligrafiya rəngi seçəyib və başlayaq çəkməyə. Və başlayaq çəkək. aha belə gövdə hissəsini çəkək. Bu hissəsindən də üstücəl deyək. Bu hissəsindən budaqlarımızı çəkək. Belə bu hissələri böyəliyik ki, budaqların rahat çəkək. Bu iş ses Bu iş sesle bu dağlarımızı da çekey. Düzdür bir eserli gəsli bilər. Üzürlü hesab edin. Və içində belə renkləyə bilərik. Mesela e, yani ümumilikdə boya maliyyəti ilə deyilə bilərik. hissəsini, bu hissələrini rəngləyəyəm. Düzdür, biraz mouse rahat işləmir. Mhm, çəki səsinə belə rənglədi. Burdan pozan, məsəlli qəssizlikləri təmizləyək. Və yenidən fırçamızı seçəcəyik. Bu fırçanı seçəndə. Aha. İndi başlayaq ağacımızın meyvəsini çəkməyə. Meyvəsini də çəkmək üçün biz yenə fırçamızı seçərik, meyvəmizi qırmızı rənglə təkəy almamızı və bunu biraz xətti nazil edək. in ee, indi ise meyvemizi çekip e, Ondan sonra çoğaltma atma işlerine bakıyor ee, kenarda bir e, meyve şekli çekmeye çalışan alma şeklini. mi <laughs> indi almamızın bu hissəsini çəkəyəm və hə belə yarpaqlayında qoyaq alacam. Aha, yarpaqlayında çəkəyəm. Aha, indi isə aha almamızın içində rənglədik. Almamızın içində rənglədik. İndi isə bunu ağacımızın üzərinə necə yerləşdirə bilər və bundan ötrü təbii ki, ağacımızın üstündə bir alma olmaz, bir neçə alma olmalıdır. Çelek dalətinə vasitəsilə biz bu yerə ətirəcəyik və burada selektor alətinə ə, daxil olaq. Burada rectangular selection var, bir də free form selection, bir var düzbucaqlı, bir var əyri formasında. Düzbucaqlı formasında seçimi, ə, yəni rectangular selection-u seçirik. Bir də burada ə, transparent ə, selection var ki, bu ə, yəni ə nə deməkdir? Şəffaf seçim deməkdir. İndi isə gəlin biz ə, bunu seçək. Random selection. Seçdiyini bunu seçdik və əh, aha, random selection seçdik və gəlirik almamızın üzərinə onu kənar hissələrindən tuturuq və aha bunun sonra ölçüsünü lap iti eləyirik ki, ağacımızın üzərinə rahat şəkildə apara bilək və uşaqlar bunu ölçüsünü belə kitildikdən sonra üzəristən bu yarpaqları yaxşı alınmadır, töv şəklində düşmədir. Restenqlar selectioni bir də seçdik və dəqiq düzgün seçmədik. Aha, bəli, düzgün seçdik və ölçüsünü kiçildiririk. Ölçüsünü kiçildiririk. Baxın və ölçüsünü kiçildirdikdən sonra uşaqlar baxın, bunun üzərinə gəlirik və e, görürsüz belə dörd tərəfli ox yarandırdıqdan sonra bunu aparırıq ağacımızın üzərinə almanı aparırıq ağacımızın üzərinə və bunu uşaqları çoxaltdırmaq üçün ıı, yenə fraq şəklin bu fraqmenti, yəni almanın üzərinə gəlib, kontrol düyməsini basılı saxlamaqla və yenidən şəklin üzərinə gələndə görürsüz, burada ox işarəsi dörd tərəfli ıı, vəziyyəti aldıqdan sonra onu çoxaltdaraq ağacımızın digər hissələrinə ıı, yerləşdirə bilərsiniz. Baxın, mausun ə sağ düymə sol düyməsi vasitəsilə bunu çoğalda bilərik. Baxın. Baxın bir var belə ox uşaqlar, bir də var ki, baxın belə dörd tərəfli şəklin üzərinə gəlirik, dörd tərəfli ox işarəsi yarandıqdan sonra kontrol düyməsini baslı şəkildə saxlayırıq klaviaturadan və mausun sol düyməsi ıı, vasitəsilə bunu belə çoğalda bilərik. Aha. Baxın, bir neçəsini belə çoxalda bilərsiniz ağacın üzərində. Iı, aha. De -de. aha bir dəqiqə. Aha, burda bir neçə alpa çəkdikdən sonra baxın indi bir neçə ıı, alma şəkli ağacımızın üzərinə fraqment vasitəsilə biz yerləşdirdik və bu da bizim ağac və üzərində meyvələr baxın bir neçə ağac uşaqlar ıı, bundan biz kopyalaya bilərik və baxın ağac şəklini kopyalayırıq və burdan select əmrindən baxın transport selection, yəni şəffaf pun. Bu aktiv olduqdan sonra kontrol düyməsini basılı saxlamaqla kontrol düyməsini basılı saxlamaqla baxın. Baxın, bir neçə ağac kopyalaya bilərik. Mhm. aha bir dəqiqə bunu ə, yenidən biz seçəyək select aləti vasitəsilə ə, ağacımızı seçək və bir daha kopyalayaq aha dan Baxın, istədiyimiz istiqamətə apara bilərik. Baxın, bir neçə kopya yaratdıq. Bunu bu hissəyə gətirək. Aha. Baxın, bir neçə hissədə yarada bilərik. İndi baxın, burdan ümumilikdə bunu seçib biraz aşağı gətirə bilərik. Baxın, bütün ağacları seçdikdən sonra bunu aşağı gətirə bilərik. Baxın, hamısına aşağı gətirə bilərik. İndi gəlin biz burdan bir, e, bir düz xətt götürək. Burdan bir düz xətt götürək və baxın bir də gəlin bunu e, yaşılla ayraq fırtın fırtığımızı götürə bilincə də yaşıl rəngimizi götürək. Aha. Rəngimizi götürək. Rəngimizi götürdükdən sonra fırtınçısı seçdik və rəngimizi götürək burdan. Bir belə dalğavari xətt çəkək. Yuxarı hissəni ə mavi rəng, yəni səma rəngi eləyək. Baxın yuxarı hissəni. Ə, səma rəngi eləyək. Bu nə sə? Hə, yuxarı tam düz xətt alınmadı, ona görə oldu. Tam olaraq düz xətt alınmadı. Bir dəqiqə uşaqlar, üzr istəyirəm. Hə, tam olaraq xətt alınmadı, ona görə. Bir dəqiqə çıxacağam, gözəcəyəm. xəttimizi seçək və qalınlığını təyin eləyək. Aha. İndi isə yenə də İndi beləgə. Ha bunu yaşıldan eləyəcəyik. Xəttimizi əslində yaşıldan eləməliyik. yaşıldan eləməliyik. Xəttimizi ki, o ayrıcı düzgün şəkildə ayıra bilsin. Və bundan sonra eee rəngimizi seçdik. Mavi rəngi seçdik. Burun boşluqlara mavi rəng doldurduq. Bura istəsək <coughs> fiqur vasitəsilə günəş şəkil çəkə bilərik. Günəşimizin rəngini sarı təyin edə bilərik. Baxın, bu hissəyə belə günəş şəkli çəkə bilərik. Burdan baxın, düz xətlər vasitəsilə günəşimizin şüalarını, yəni kölgələrini təyin edə bilərik. Baxın, burdan günəşimizin kölgələrini təyin edə bilərik. Baxın, bu şəkildə günəşimizin içərisini rəngləyə bilərik əgər içərisini bu şəkildə rəngləyə bilərik. İstəsəniz burada ə, aşağı və hissələrdə yarpaqlar çəkib çoxalda bilərsiniz. Yəni ə, bir neçə yarpaq çəkə bilərsiniz. Burada əsas yadda saxlamalı məqamlar nədir uşaqlar? Burdan seçdirmə aləti. Baxın, bir var düzbucaqlı seçdirmə, rectangular selection, freeform selection, yəni düzbucaqlı və əyri seçdirmə var. Trans transpart selection nədir uşaqlar? Yəni gəlin bir dənə bunu sizə göstərim ki, o nədir və onunla da dərsimizi yekunlaşdıraq. Fırçanı seçək, bir dənə qırmızı rəng keçək və aşağıda bir alma şəkli çəkməyə çalışaq. Çox da yaxşı olması da bir alma şəkli. Gəlin bu tərəfdə çəkim ki, daha rahat görə biləsiniz. Bir alma şəkli əyri də olsa çəkək. Və bunun uşaqlar biz əgər baxın bu transfer selection vasitəsilə seçdirsək baxın bunun vasitəsilə seçdirsək bunu buradan seçəndən sonra uşaqlar bunu aparanda baxın şəklin arxa fonu da şəkillə birlikdə gedir. Baxın, şəklin arxa fonda onunla bir yerdə gedir. Sanki ağadın üstündən bir rəsm asmışsan kimi görsənir. Amma biz bunu do, ən ə, görünüş formasında gözəl olsun deyə restan color selection-dan seçirik və onun restan color selection-dan seçirik və bunun qarşısında Bir e, baxın transport e, selection qarşısında bir aktivdir işarəsi qoyulur ki, yəni bu e, yalnız şəklin özünü e, seçəcək. Baxın, yalnız şəkilin e, özünü seçir. Baxın, görürsüz ağ fonu aparmadı uşaqlar. Yəni da e, biz e, onun ölçülərini kiçiltməklə e, yəni istədiyimiz rəsm formasını ala bilərik. Yəni bunun select seçmək deməkdir. Burdan biz rectangular selection düzbucaqlı, freeform selection biraz əyri formalı seçmələri eləyə bilərik. Transfer selection isə şəklin arxa fonu ilə birlikdə onu, yəni digər bir yerə daşıyır. Mövzumuz bu qədər. Uşaqlar, gələn dərslə isə biz fragmentin əyilməsi, döndərilməsi və digər əmrlərlə tanış olacağıq. Tapşırıq olaraq isə dərsimizdə tapşırıq olar, olaqsa araşdıraq, öyrənək bölümündəki tapşırıqları yerinə yetirərsiniz. Baxın, ə, dərsimizdə də izah elədik. Baxın, selection əmrlərini burada da izah eləyir. Kontrol vasitəsi ilə baslı saxlamaqla çoğaltmaq əmrini də izah eləyir. Yəni bunları dərsimizi öyrənəndə mütləq şəkildə diqqət edərsiniz.